düzgün dur, kebabda çok rol oynayır. Kim deyə bilər ki, kebabı niyə üstündə duz deyirəm, qoyuram soğanadan duz deyirəm. Kim bilir, komentariyalara yazsın. Hər şey isti-isti pişir, sərin-sərin. Özən sulanır, soçun. Bura bax, insanla söhbət edir. Sokuna bax, bura bax. Sokuna bax. Bunlar da peki, bu olmadan insan doymur. Yeah.